Education USA Amerika Dövlət Departamentinin proqramıdır və onun dünyanın 180 ölkəsində 400-dən artıq məsləhət mərkəzləri mövcuddur. Education USA-nın məsləhət mərkəzlərinin əsas məqsədi dünya üzrə bütün tələbələrə Amerika təhsil sistemi haqqında dəqiq və dolğun məlumat çatdırmaqdır. Education USA Bakıda Beynəlxalq Təhsil üzrə Amerika Şurasının nəzdində fəaliyyət göstərir və tələbələrə bir sıra xidmətlər təqdim edir. Bu xidmətlərə təqdimatlar, təlimlər, ofis daxili məsləhətlər, kitabxana resursları, səfər öncəsi məsləhətlər və Amerika təhsil sərgiləri daxildir. Həmçinin Education USA-nın nəzdində Competitive College Club proqramı fəaliyyət göstərir. Bu proqram sırf məktəbliləri Amerika təhsil sistemi haqqında məlumatlandırır və onları Amerikada universitet həyatına hazırlayır. Ofis daxili görüşlər zamanı Education USA məsləhətçiləri tələbələrə universitet araşdırması, özlərinə uyğun universitetlərin seçilməsi, ərizə formalarının doldurulması, universitetlər tərəfindən tələb olunan sənədlərin təqdim edilməsində, həmçinin esse və tövsiyə məktublarının yazılma qaydalarını və universitet nümayəndələri ilə əlaqələrin qurulmağında dəstək olurlar. Education USA həmçinin Bakı Amerika Mərkəzi ilə sıx əməkdaşlıq edir və Amerika Mərkəzində tələbələr üçün ABŞ-ın Azərbaycandakı səfirliyinin dəstəyi ilə təqdimatlar, Amerika Universitet nümayəndələri ilə görüşlər və təhsil sərgiləri təşkil edir. Bütün bunlara əlavə olaraq, tələbələr Education USA məsləhətçiləri ilə onların universitetlərində təşkil olunan görüşlər zamanı ünsiyyət qura bilər, həmçinin gələcəkdə web-sayt və sosial media vasitəsilə əlaqə saxlaya bilərlər. Education USA xidmətləri hər kəs üçün təmənnasızdır.